Dövlət Turizm Agentliyi tərəfindən turizm sənayesi nümayəndələrinin işğaldan azad olunan Ağdam rayonuna səfəri təşkil olunub. Səfərdə Azərbaycanda fəaliyyət göstərən turizm şirkətlərinin və otellərin nümayəndələri, həmçinin bələdçilər və turizm blogerləri iştirak ediblər. Səfər çərçivəsində imarət kompleksinə, çörək muzeyinə, dram teatrının qalıqlarına baxış keçirilib. Eləcə də Şahbulaq qalası, Ağdam Cümə məscidi və Qiyaslı kəndindəki məscid ziyarət olunub. İştirakçılar Ağdama qarşı törədilmiş urbisit aktının nəticələrini müşahidə ediblər və rayonun mövcud turizm imkanlarını qiymətləndiriblər. Turizm aleminde dark turizm, yani kara turizm deyilen bir termin var. Hakikaten bugünkü gün Qarabağ, yani Ağdam bölgesi ve bütün Qarabağ bölgesi bu vəziyyətdədir. Biz de turistlere, yani ki bu növ turizmi göstermeliyiz. Yani ki Ermeni vəhşiləri ne güne bu gözəl quyuşlarını salıblar. Gələcəkdə artıq buradakı infrastruktur məsələləri, təhlükəsizlik məsələləri təmin olunduqdan sonra mən düşünürəm ki, Qarabağın Ağdamı biz yeni turizm destinasiyası olaraq turistlərə təqdim edə biləcəyik və turizmçilər də, turizm şirkətləri də yeni marşrut xəttləri hazırlayaraq öz turistlərinə buranı təqdim edə biləcəklər. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyevin iştirakı ilə keçirilən infoturda iştirakçılar Ağdam şəhəri də daxil olmaqla rayonun yenidən qurulması və bərpası istiqamətində görülən işlərlə buranın turizm imkanları ilə tanış olublar. Birinci növbədə biz sənayeni tanış eləməliydik. Bizim düşmənlərimiz törətdiyi vəhşiliklə, vandalizmlə bağlı idi. O görmədilər bunu. İkinci növbədə də biz sənayeni tanış eləmək istəyirdik Qarabağın turizm potensialını. Qarabağın çox zəngin turizm potensialı var. Qeyd edək ki, Prezidentin Ağdam üzrə xüsusi nümayəndəliyi tərəfindən yolumuz Ağdam adlı səfərlərin Ağdam şəhərdə daxil olmaqla rayonun minalardan təmizlənmiş hissəsinə yata keçirməsi nəzərdə tutulub. Yolumuz Ağdama səfərləri xüsusi qaydalara əsaslanmaqla təlimlərdən keçmiş bələdçilər, sürücülər və səfər təşkilatçılarının nəzarəti altında təşkil olunacaq.